Qax meşələrində əcnəbi qadınlar itkin düşüb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəkir regional qrupundan verilən məlumata görə, 102 xidmətinə Peru vətəndaşı Pella Patricia və İtaliya vətəndaşı Laura Sesenna'nın dünən səhər saatlarında qaxda qaldıqları oteldən gəzmək adı ilə çıxdıqları və daha sonra onların meşədə itkin düşmələri barədə məlumat daxil olub. Rayon polis şöbəsinin əməkdaşları tərəfindən dərhal axtarışlara başlanılıb. Hər iki əcnəbi turist Qaxbaş kəndi ərazisindəki meşə massivində sağ-salamat şəkildə tapılaraq qaldıqları otelə yerləşdiriliblər. Onlar operativ reaksiyaya görə Azərbaycan polisinə minnətdarlıqlarını bildiriblər.